Bir gün çıxıb gedəcəyəm. Sakit, səssiz, səmirsiz. Nə günəş batacaq gedişimlə, nə ulduz axacaq, nə tufan qopacaq. Bəlkə qızım ağlayacaq 3 gün. Sonra kiriyib susacaq. Oğlum bir qız sevəcək hansısa uzaq şəhərdə. Və bir də getdiyim yollara baxacaq anam. Ana, mən getməyə qorxuram. Arxanca baxan yoxdursa, ən yaxşısı getməkdir. Bir gün çıxıb gedəcəyəm. Elə belə. Səbəbsiz. Bir yarpaq düşəcək səssiz. Bir şeir yarımçıq qalacaq dəftərimdə. Bir söz donacaq dilimin ucunda. Məsələn, əlvida. Kimsə darıxacaq başqa bir şəhərdə. Kimsə əl yelləyəcək uzaqda. Nə zülümlə qopardım bu yaşımı əcəldən. Mən ki yol adamıyam. Mən yolcuyam əzəldən. Arxanca baxan yoxdursa, yaxşısı dönməməkdir. Bir gün çıxıb gedəcəyəm. Ən sonuncu qatarla. Bir xəyal sürəti ilə. Yoxa çıxıb itəcəyəm. Yəni səssiz gedəcəm. Mən səbəbsiz gedəcəm. Boşaldı bağrıları ürəyimin içindən itəcəyəm. Hamının və hər kəsin gözündən. Nə xatirəm qalacaq kiminsə ürəyində, nə ağlayan olacaq. Heç kəs darıxmayacaq. Bir gün məktub yazacam qürbətdən. Ana, ana, mən qorxuram ölməkdən. Arxanca baxan yoxdursa, getmək elə ölməkdir. Thank you.